Salam əziz müştərilərimiz. Deməli mağazamızın birinci mərtəbəsindəki çərəz bölməsini görürsüz bu gün videoda. Gəlin sizləri çərəz bölməsi ilə tanış edeyim. Gördüyünüz kimi bölməmizdə yoxdur. Siz bu hissədə meyvə quruları görə bilərsiniz, lokumlar görə bilərsiniz. Həmçinin sadə, həm də fıstıqlı, qozlu lokumlarımız mövcuddur. Bu hissədə isə hazır çəki ilə satılmış, deməli semiçkamız mövcuddur. Bundan əlavə olaraq fıstıqlar, qoz, badam kimi bir neçə çərəz növü də mağazamızda mövcuddur. Belə fıstığın hazır paketi olanı da var. Xurma modellərimiz də mövcuddur belə. Bunlar hazır şəkildə qoyulub vitrinə. Həmçinin burada qutu ilə satılan xurmalarımız da mövcuddur ki, gəlib əldə eləyə bilərsiniz və mağazamızda 50 qəpiyə də turşular da mövcuddur. Burada isə bütün çərəz növlərini görürsünüz. Həmçinin burada ədviyyat növləri də mövcuddur. Gəlib seçim eləyib əldə eləyə bilərsiniz. Bununla yanaşı şabalıdın da kiloqramı 8 manat 20 qəpiyə mövcuddur mağazamızda və burada da eyni ilə digər ədviyyat növləri mövcuddur. Sizlər də digər endirimlərdən, kampaniyalardan xəbərdar olmaq üçün səhifəmizi takib edin.